Qubada cəmi 99 manata 3 dəfə qidalanma daxil mükəmməl bir otel paylaşıram. Bəli, düz eşitdiniz. Üstəlik də qiymət 2 nəfər üçün nəzərdə tutulub, səhər, günorta, axşam yeməyi də daxildir. İnanın, buradakı elə huzur, sakitçilik nə desəniz də. Biz uşaqlar da daxil olmaqla 6 nəfər getmişdik və bu 3 otaqlı koteci götürmüşdük. Burada PlayStation-dan tutmuş Netflix-ə qədər hər bir şərait var. Təmizlik, səliqədə yüksək səviyyədə. Qeyd edim ki, 4 nəfəri ailə üçün qiymət 3 dəfə qidalanma daxil cəmi 150 manat. Həyəti o qədər şirin, o qədər gözəl idi. Hara baxsanız məşhur Türk çizgi filmi Şirinlərdən xarakterlər görürsüz. Həyətində ayrıca uşaq oyun sahəsi, eyni zamanda mini zoopark da var. Yəni övladlarınız qətiyyən sıxılmayacaq. Deməli, kampaniya qiymətində səhər yeməyi olaraq yağ, bal, pendir, qaymaq, yumurta, şəkər, çay və çörək, günorta yeməyi olaraq kabab, yanında qarnir olaraq bulğur, yanında manqal salatı və bəzi soyuq qəlyanatlar, axşam yeməyi olaraq isə qaymaqlı toyuq, yanında düyü, bəzi soyuq qəlyanatlar, çörək və içki daxildir. Qeyd edim ki, bizim kimi menyudan əlavə sifarişlər də edə bilərsiniz. Hətta adam başı 5 manat ödəyərək menyudakı hər şeyi, bütün yeməkləri, içkiləri maya dəyərinə sifariş edə bilərsiniz. Buradakı hesabdakı şok qiymətləri də görə bilərsiniz. Təsəvvür edin, saç 13.30, toyuq kababı 2.80, süzmə 80 qəpi və s. Kababları da o qədər ləzzətli idi, pambıq kimi yumşaq. Restoranın interyerinə də söz ola bilməz, hər axşam canlı musiqi də olur. Oteldə meşəyə birbaşa keçid də var, istəsəniz burada da əyləşib çayınızı içə bilərsiniz. Aysu Village ailəvi istirahət mərkəzini hər kəsə tövsiyə edirəm.